Təəssüflər olsun ki, ölkəmizdə yarımçıq doğulan uşaqların sayı artmaqdadır. Mütəxəssislər bunu iqlim, sağlam olmayan qidalar və daimi stresslə əlaqələndirir. Sovet dövründə 28 həftəlik dölün həyatda qalmağı gərəksiz hesab edilsə də, bugün müasir həkimlər 22 həftəlik körpəni də həyatda saxlamaq üçün əllərindən gələni edir. Hindistanda neonatoloji göz əməliyyatları üzrə əlavə tibb təhsili alan Baku City Hospitalın cərrah oftalmoloqu Leydə Kazımova Səhiyyə televiziyası ilə Xəzər FM-in radioterapiya layihəsində ölkəmizdə bu cür mütəxəssislərin sayı azlığının səbəbini izah edib. Neonatoloji oftalmologiya buna deyilir. Bu çox çətin bir sahədir. Bu sahəyə yiyələnmək üçün xüsusi təlimlərə, xüsusi kurslara, xüsusi biliklərə malik olmaq lazımdır. Azərbaycanda bunu etmək çox çətin olur. Əlbəttə, bunu ölkədən kənar ölkələrdə icra etmək olur. Harda ki, bu uşaqların sayı kifayətdir ki, insan bunu öyrənə bilsin. Siz harada keçmişsiniz bu təlimləri? Mən Hindistanda çalışmışam. Günə 80 belə uşaqları görmüşəm. Oranın ərazisi də çoxdur, əhalisi də və təlim çox yüksək səviyyədədir. Bu biliklərə sahib olub ölkəmizdəki bu uşaqların birlikdə, bu ailələrlə birlikdə bu xəstəliklərə mübarizə etməyə kömək edirəm. Amma niyə çətindir? Niyə hər kəs bu işlə məşğul olmur? Çox çətin bir sahədir. Bu uşaqlar onsuz da vaxtına tez doğulublar və burada yalnız göz yox, bütün orqan və sistemləri natamam inkişaf edibdir. Bu uşaqlar ağır sepsisdən əziyyət çəkirlər, ağır mədə-bağırsaq xəstəliklərdən, ürək patologiyasından əziyyət çəkirlər. Artıq mən qan azlığını vurğulamıram, beyindəki qan sızmalarını demirəm, uşaqlarda ağır distress sindrom, yəni bu uşaqlarda tənəffüs yollarının problemləri, rahat nəfəs ala bilmirlər, ürəklərində problemlər var. Ən kiçik çəkili və müayinə etdiyim körpə 580 qramlıq bir körpə olub, əməliyyat etdiyim körpə ən kiçik 650 qramlıq körpə olub. Qramlardan söhbət gedir, bu kilonun yarısıdır. Ovuc boyda və ən kiçik çəkisi 24 həftəlik, 24 həftə 40-ın tam yarısı deməkdir. Müayinə çox qısa bir müddətdə olmalıdır. İstifadə etdiyimiz dərmanlar, müayinə prosesi uşağa stres verməməlidir. Və ona görə xüsusi şəraitdə, xüsusi hazırlanmış həkim tərəfindən bu icra olunmalıdır. Və bu müayinələrin vacibliyini, ağırlığını, xəstəliyin müayinə olunmayan, nəzarət altında olunmayan xəstəliyin ağırlaşmalarını belə çox səliqəli valideynlərə məlumat vermək lazımdır, onları xəbərdar etmək lazımdır ki, onlar sizə bu işdə dəstək olsunlar. Həkim eyni zamanda yarımçıq doğulan uşaqların yalnız gözlərinin deyil, bütün orqanlarının müayinədən keçməyinin vacibliyini vurğulayıb.